gəlsin, nümayəndə gətsin, bir ay mənim evimdə otursun, şotçuk qoysun. Görsün mən bir ayda o evi mən nəyindən qızdırıram. O verdiyi pulu, o görün verdiyi pulu, heç nə qazını demirəm, nə heç nə demirəm, bir dənə elektrik. Gəlsin görmə ödəyir. Son vaxtlar qaçqınlar və məcburi köçkünlərin etirazları səngimək bilmir. Səbəb isə dəyişməz olaraq qalır. Qiymət artımı, qazın və işığın sayğaclaşdırılması. Bu dəfə isə Şuvalanda yerləşən pionyer lagerində yaşayan qaçqınlar aksiya keçirdilər. Vətəndaşlar deyir ki, 25 ildir ki burada yaşayırıq, hökumət heç bir dəfə də olsun gəlib yoxlamayıb ki, bu cəmaat burada necə yaşayır. Onlar deyir ki, əgər biz bu millətə yamaqsa, bizi bir yerə yığıb elə yandırsalar yaxşıdır. Burada hər şey problemdir. Burada qaz yox, su yox, kanalizasiya yox, isti sistem yox. İndi də gəlib hökumətdən gəlirlər, 2 gündən bir, 1 gündən bir, cəmaatı çıxardılar evdən çölə, hamı çox su xəstələnə pasdirlədi. Gəlirlər bir dənə işığa şotçu qoymağa. Problemimizi deyir ki, gəlin bax bu problemlər həll eləyin, hamısını birdən. Gəlirlər, qaçırlar, gəlirlər, qaçırlar. Bir dənə bura 25 ildir, bura nə görsünüz, cəmaat öz şotuna, öz cibinin puluna. Gücü çatanı. Bir dəfə bura bir dənə hökumətdən gətirib misimar vurur. Biri gəlib maraqlanmış ki, bu cəmaat burada nə yaşayır? Bu cəmaatı qoyur, qoyun yerini. Bu cəmaat qoyun deyir. Ya bu o faşistlər kimi geçsinlər, bir dənə qaz kamerası çıxsınlar. Əgər biz bu dövlətə yamaqsa, bir dənə kamera çıxsınlar. Yıxsınlar bizim hamımızın o kameransa, bir dəfə ölçsünlər, bilsinlər ki, qaşqın adında Azərbaycanda qaşqın yoxdur. Ya da qardaş, bizi köçsünlər bir başqa dövlətə, gedək bir başqa dövlətə başımıza çarə qılaq. Bizə burada bax bu gördüyün cəmaat, bax bu gördüyün cəmaat. Hələn bu elə ki çox su xəstədir, evdən çölə çıxır. İndi çəkiş eləyirsiniz, baxarsanız. Bu evlərdə yayda ilan, qurbağa, Allaha and olsun. Cəmaatın başına torpaq tökülür. Bura bir 30 il bundan qabaq bu binalar sökülməli idi. Qaşqınçılıq düşdü, torpaqları verdilər, şeylənmədilər, sökənmədilər, qaşqına gəldi yığışdı. 26 ildə cəmaat burada çürüyür. Evləri qızdırmaq qeyri mümkündür. O lap bura qaz da çəksinlər, neyləsə eləsinlər. Bu evləri qızdırmaq qardaş 3 ay biz zülm çəkirik. İndi gətirin 16 manat pul artdı. Mal lazımdır, aparsın ələsən o özü yesin. Yəni belə çıxır ki, verilən qərar düzgün deyil də qaşqınların. Qardaş, sənə qurban olum. Bunlar nə qərar verir öz xeyirlərinə verir. Ələsən o kimi Qudurğanın 10 dənə yerdə villası var. Hamı da cəmaat hamısı gözəl bilir. Bu villa nə ilə tikib? Nə ilə tikib? Mən bu günləri 2 dənə oğlan böyüdürəm. Fəxrən deyirəm ki, müharibə başlasa oğlanlarım da. Mən bu gecə oğlumu nətə buraxım? Kim buraxım mənim günümdə yaşasın? Elə gedə çörək pulun qazanır öz yaşayırdı. Mən bir dənə iş tapıb işləyə bilmirəm. Neçə yerdə müraciət eləmişəm? Təhmən yox. Bax bu gördüyünüz hamı çöldədir. Bunlar hamısı işsizdir. Ya torpaqlarımızı alsın demişlər. Ya da ki bizə o bəzi bir 10% qaşqına ev verirlər də. Mən biləyim bir 10-15. Bizə də normal ev versinlər. İndi çəkiş eləyirsiniz, baxırsınız. Gəlin görün bu evdə kim insan oğlu yaşayır burada. Ev verilməsin, qardaş gəlsin. Birinci isti sistemimizi qoşsun. Birinci isti sistemidir. İkinci sudur. 26 ildir bu cəmaat su daşımaqdan. Evlər nə qədər yağış yağır. Allahın da olsun hər evdə görsən 5-6 dənə vedrə var. Su tökür evlərin içinə. Gəlsin remont eləsin. 25 ildə bura bir dənə kraska vurulmuyor. Kim nə eləyib öz gücünə. Bax. Bəs ki remont eləmək istəyirdilər. Nə oldu sonuç? Qardaş gəlirlər, çəkiş eləyirlər. Bax deyəcəm sizə. Gəlirlər, çəkiş eləyirlər. Baxdılar ora, fövqəladə nə səfər eləmişsə gəliblər bura. Gəldilər, baxdılar, hə, vəziyyət budur, çıxdılar, getdilər. Qardaş, bunun hamısını yeyirlər. Bunun hamısının sopsivənin ciblərə axır. Qardaş, villalar nəyinə tikilir? Sənin villan var? Bizim əhvalımıza yanan yoxdur, başını deyirəm. Bu qaçqınları qaydına qalanda yoxdur. Hamımız öz gücümüzə 25 ildir bu dərəcəyə gəlib çatmışıq. Hamımızın da evimizdə, hamımız xəstəyik. Bir dənə salamat adamımız yoxdur. Səhər bir 3 dənə, kiminsə evində 3 oğlu var, 3-ü də xəstədir. Səhər gəlib bu xəstəni aparacaq döyüşə. Nə ilə aparacaq? Hangi canla aparacaq? O dəmirləri, bax, gördüyünüz o dəmirləri kəsib bir salam eləyib, orada uşağımızı çimizdiririk. İstiliklə, piletka ilə hamısı. Nə ilə? Heç mən geri düşəndə ispirala pul tapıram. Mən ispiralın pulunu nə ilə verməliyəm? 36 manat pul verir. 4 baş külfətən 4-ün 3-ü qrup əlildi. Mən onun nəyini verim, yeməyini verim, işıqının pulunu verim, nəyini verim? Parmağımı alır, alsın, ala bilmirim, yəni evlə təmin eləsin. Atoplinə xəttimiz var idi, hamısını kəsib özləri üçün istifadə ediblər. Nə qaşqın insan döyür, başına dönür. Biz də insan kimi yaşamaq istəyirik. Bizim cavanlarımız.
gençlerimiz hamısı, cavan kızlarımız, gelinlerimiz, heç birisinə cavan deyə bilməzsin. Hamısının içi salatı yoxdur. Kanistirleri daşımaqdan, şarik daşımaqdan. Bunun zavodu yox, fabriku yox. Bu cavanlar harada gedib işləməlidir? Hə? Kız gəlin gedib işləməli idi. Zavod olsa gedib işləyər, heç kəsə minnət olmaz. Niyə desin, ay ata, mənim corabım cırılıb, mənə bir corab pulu ver. Niye? Günü gündən produktu kaldıra bilir. Zavodu fabrikada deyilsin daha elə. Produktu kaldıra bir yandan içi burun kaldırsan adında koyursan ki kaşkına 16 manat pul veririm. 36 manat pul veririm. 36 manat büyünler səhər dursan akşam yoksa ki çörü olub 50 qəpik, 60 qəpik, 70 qəpik. Bir yandan produkt kabak 100 manatla gidip bir sün karnınızı 100 manat etsin yarım su kaynağı alabilmişsin. Bunu da fikirleşmek lazımdır. Tək bizə tək kaşkına bütün Azərbaycan halkından danışılır. Kaçkındır, insandır senin için, benim için mi? Ne dağlı var? Azerbaycan'ın 10-20 kilometre o tarafta sen yaşıyordun, ben yaşıyordum, bu tarafta sen yaşıyorsun. Farkı ne? Azerbaycanlıyım. Harici dilinde danışmıyoruz ki, hamımız Azerbaycanlıyıkta. Adımızı koyuyor kaçkın. Kişi kimi döşey, muharibeli yerimizi alak, ya öle ya kalak. Vesselam. Kardeş, bizim talebimiz odur ki, biz lagerde yaşıyoruz. 25 ildir biz burada yaşıyoruz. Şehrimiz yok, şerefimiz yok, ışığımız yok, gaz vermir. Uşakları leğendə çimizdirirəm. Qaşqına hansı, qaşqına hansı yardımı göstərib? Hansı remontu eləyib evinə? Hansı yardımı göstərib? Vermir, torpağımı versin, gedim torpağında. Belə şəhid olmaqdansa gedim Qarabağında şəhid olum. Hər sahələrə pul ayıra bilir, qaşqına pul ayıra bilmir. Yerin altı doludur mənim şəhidlərimlə. Versin mənim torpağımı. Bəs, bu, 6000 şəhid vermişəm, mən Ağdamlanam, versin mənim torpağımı. Neçə il erməniyə qan uddudu Ağdam, versin mənim Ağdamımı. Mən qaydım torpağımı, mən ondan heç istəmirəm. Ona gücü çatmır, versin evi, evlə təmin eləsin mənim, balalarımı yıxsın içinə. Sabah dövlətə əsker istəyəcək. Bir otaqda mən vətənpərvər ruhda əsker böyüdürəm, bir otaqda. Mən hansı devletten, hansı qeyrətli vətən oğlundan danışım? Verilən qərar. Başım bölürəm qardaş, xahiş edirəm, anan qurban, qoy qaqan çimsin, gedəcək yeri yoxdur bu balamın. Uşaqlar da böyük. Uşaqlar da 16 yaşı var. İndi zəng gəlib ki, gətir qeydiyyata sal uşağı. Ayıb deyil bu dövlətə. Bir belə qaçqının şəraiti yox, iş yox, güc yox. Dövlət prezidenti qərar verdi ki, 36 manat pul verilir hər bir qaçqın ailəsinə, yəni hər bir adama. Bu verilən qərar. Sizi qana eləyir mi? Heç bir vaxt qana eləmir bizi. O pul hara getsin? Saygaçlara 3 tane saygacı var onun. Işığın saygacı filan qədər yazır. 190 manat bir ayda pul yazır. Hələ ondan dəfələrlə artır. Əvvəlki qərar necə idi yəni? Sərf eləyirdim. Qardaş, əvvəlki qərarda bizə sərf eləmir. Bizə ev versin, evlə təmin. Əvvəlki qərar. Yəni, xeyr, sərf eləmir. Qaşqına burada hörmət yoxdur. Qaşqını nəzərə alan yoxdur. Ev versin saygaçlar içində. Onda dövlətin qanununa boynumuz qıldan incə olar. Özü təqdim edeyim. Abbasovu Ülviyə. Sizin tələbləriniz nədir? Mənim tələbim odur ki, mən yerliyəm. Mən 5 ildir bura gəlin gəlmişəm. Yoldaşım Ağdamlıdır. Mən özüm yerliyəm. Mən 2 dəfə Əli Həsənovun qəbulunda olmuşam. Əli Həsənovun köməkçisi Qurban müəllim məni qəbul eləyib. Demişəm, şəraitim budur. Bu belə vəziyyətdə yaşayıram. 2 körpəm var. 2 az yaşlı körpəm var. Bunlara çörək pulu vermirsən. Yoldaşıma pensiya kəsməmisiniz. İndiyənə kimi də ciyərinə əskikdə su gəlib. Mənə deyir ki, bizdə belə bir şərait imkan yoxdur ki, biz sizi evlə təmin eləyək. Yaxşı, şəraitiniz yoxdursa, gəl yaxşı, gətir remont elə. Keçən il gəldilər, remont eləyirik. Bilirsiniz, nə şəraitdə yaşayıram? 2 körpə, mən sabah, mənim qapımı döyəndə, mənim gəlib uşağımı əsgər aparanda, mənim hüququm çatır, haqqım çatır ki, mən deyəm ki, götür buradan şələşüləvi yığ, mən sənə dövlətə əsgər vermirəm. Niyə? Çünki gəl-göt mənim o 2 yaşlı az körpə beton üstündə yaşayır. Bir həftə bundan qabaq Şuşanın icra hakimi gəlmişdi, Bayram müəllim. Bilirsən, cəmaatı bax, bu qadınları nə vəziyyətdə qoydu? Hamısı lağa, özü içkili vəziyyətdə gəlmişdi bura. Ağzından arağı gəlirdi. Bilirsən, ayaq üstə dayana bilmirdi. Onun köməkçisi gəlmişdi. Xahiş edirəm, bax, sizdən artıq dərəcədə. Siz artıq dərəcədə xahiş edirəm ki, bu çəkilişlər hamısı efirə getsin. Bilirsiniz niyə? Prezident aparatında olmuşam, nazirlik kabinetində olmuşam. Nədir, qaçqın.com'da olmuşam. Hamısı bir deyir ki, bizim nədir, büdcəmizdə pul yoxdur, qaçqınlara ev verək. Bax, hamısı işsizdir, düzdür, mənim də yoldaşım təbii ki. Hamısı işsizdir, niyə işlə təmin eləmir? Mən özüm ali savadlıyam, indi sud qutarmışam. Gedirsən, qapını döyürsən, deyirsən iş yoxdur bizdə. Niyə? Pul verəndə iş var, pul verməyəndə iş yoxdur. Hansı dövrdə yaşayırıq, hə?
İki kızla 4 baş bir otaqda yaşayıram. 16 yaşında kızım atası ilə bir yatır, bir durur. Soyunmağa yeri yox, yatmağa yeri yox. Dərs eləməyə, təhsil almağa mənim uşağım gedir, oturur buz kimi əyək yerində, orada dərs alır. Niyə? Evlə təmin eləsin məni. Su daşımaqdan böyrəklərimi çürüyübdür.